Güldür, biraz da güldür, biraz da güldür. Ya tam bul, hani tam fisko 500 dolar vasta bile. Nedir, nedir o, nedir o? 500. Da. Ben sana demedim, böyle kâhtına değmezsin, kâhtına değmezsin, sen de benim kardeşim sen. Ben sana dedim ki, sana dedim ki sen böyle eləmədin ha. Sen biraz beni dövün, eləyin, silahımız adımı kanadın, gönderin şekillerini ki, bunlar da koxsunlar da ha. Yoksa böyle durmuşsan deyirsən 500 bin çapı veren de, bir vurun, bir dövün beni ha. Bu kadar, böyle olmadı. Aslında, ay tupu, aslında senin heç kıymetin 500'ü yok, heç 50 dolar. Bir məlumat var ki siz Bakıdan küllü miqdarda pulla gəlirsiniz. Küllü miqdarda bilmirəm, çoxlu pulları var. Bəli, çoxlu pulumuz var. Biraz bu üzün gözün biraz qaraldın. Sən bir şey yoxsun, kulturist yoxsun, sən sifətimi dağıt. O axırıncı dar kim burada öpürəm onu. Əlaydı, axırıncı qəşək qaydı. Ben bunu səhərdən eləyim. Nəyə bunu səhərdən eləyim. Dələ, ben səhərdən eləyim. Bu da pulumuza baxışımızı görək. Heçdən. Deyirəm ki, indi mənim şəklimi çəkirsə, göndərsən bizim o qohumlara ki, pulu versin. Ne fənim ayı? Hə, mən də onu deyirəm, mən də onu deyirəm. Bu axırıncı dar əlaydı, əsifətim dağılır. Şəhv, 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 yazılı nə günə qoymuş. Qaburğaları da yerindədir hamısı? Hə, hamısı yerindədir, hamısı yerindədir. Biraz yerlərini dəyişib, eşitsən. O qaburğa zad söhbəti var ha. Biraz yerlərini dəyişib eləyiblər. Bayaq gördüm yerini. Mən yerim, ay kişi. Hə. Şəklini sən şəklini. Gəl bir yerdə səhətlə, gəl bir yerdə səhətlə. Deyəm, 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 deyəm görüm, deyəm, tanımayacaqlar məni, deyəm. Hə, mən de onu deyəm. Bir dənə dostlarımla da bir yerdə çək. Yıxşın bir yerə, yıxşın bir yerə, bir yerə çək. Çək, çək, çək. Hə, qəşək. Hə, qəşək, qəşək. Sağ ol, sağ ol, sağ ol. Bu yazığı nə günə qoymuşsunuz?